Elde balalar, size Azerbaycan'ın bütün uşaqlarına, bütün gençlerine sağlam hayat ve hoşbakt gelecek arzu ediyorum. Bütün dünyada uşaqların beynəlxalq müdafiəsi üçün kimi qeyd olunur. Bu təsadüfi deyil, çünki müasir dövrdə uşaqların problemlərinin həlli, onların hüquqlarının qorunması ən aktual məsələlərdən biridir. Uşaqların yüksək qayğı ilə əhatə olunması, əlverişli, mənəvi və sosial mühitdə böyüməsi üçün zəruri şəraitin yaradılması, onların şəxsiyyət kimi formalaşması əsas ümumilikli lider Heydər Əliyev tərəfindən qoyulmuş dövlət uşaq siyasətinin prioritet istiqamətlərdən birini təşkil edir. Ümumilikli lider Heydər Əliyev uşaq hüquqlarının müdafiəsini, davamlılığı, onun məzmununun zənginləşdirilməsi məqsədi ilə 1998-ci il avqustun 24-də uşaq hüquqları haqqında Azərbaycan Respublikasının qanunun təsdiqi ilə bağlı xüsusi fərman imzalanmışdır. Qanunda uşaqların hüquq bərabərliyi, vicdan, söz və məlumat azadlığı, yaşamaq və inkişaf etmək, tərbiyə almaq, şərəf və ləyaqətinin münasibəti hüquqları da xüsusi vurğulanır. Hazırda Ulu Öndərin siyasi xəttini uğurla davam etdirən Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev uşaq dövlət siyasəti ilə bağlı silsilə fərman və sərəncamlar imzalamışdır. Ümumi təhsil məktəblərinin informasiya və kommunikasiya texnologiyaları ilə təminatı proqramına əsasən məktəblərimizin müasir kompüter və digər İKT avadanlığı ilə təchiz edilmişdir. Bəli, dövlətimiz, millətimiz uşaqlarımızın hüquqlarının qorunmasını nə qədər təmin etsələr də, bəzən bu cür hüquqlar tamamilə pozulur. Buna misal 2-ci Qarabağ müharibəsi zamanı erməni vəhşiliklərinin tuş gələn həmyaşıdlarımızı göstərmək olar. Onların da yaşam hüquqları var idi. Onların da isti ana, ata qucağına ehtiyacları var idi. Cəbhədə əsgərlərimizə gücü çatmayan ermənilər sivil insanları iri silahlarla hücum etmişdir və bunun nəticəsi olaraq da ən çox əziyyəti uşaqlar çəkdilər. Torpağın üstündə çöcələr salam, mənim varlığımı acılalı bayraq, vəfərdən doğmuş göz üçdən qalan, qurbaşlı bayrağın balası bayraq. Ulaq sələ sürərkən gülüşün yaman yıxıdı, ələ deyildi ki, dizi qolu cızırdı. Nəmin durub bayaqdan, ona tərəf baxırdı, gülüşün yıxılan kimi özüm ona çatdırdı. Çömərdir gülüşünə, onu yerdə qaldırdı, əldən tənzif gətdirdi, dizi qolu sanırdı. Gülüşün ona ürəkdi, nəmin çox sağ ol dedi, sən mərhəmətli qızsın, cəhz dost olaq söylədi. Biz gələcəyin neyməti!